Yeni Azərbaycan Partiyasının rəhbərliyi Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət ediblər. Sonra Heydər Əliyev irsi və sosial siyasət mövzusunda keçirilən konfransda bir araya gələn partiya üzvləri Azərbaycanda indiyədək həyata keçirilən sosial siyasətdən danışıblar. Başnazirin müavini Əli Əhmədov bildirib ki, həm Ulu Öndər Heydər Əliyevin, həm də Prezident İlham Əliyevin siyasətinin mərkəzində Azərbaycan insanı və onun rifahı dayanıb. O, xüsusilə son aylar ərzində dövlət başçısının imzaladığı sərəncam və fərmanlarla sosial sahədə bir sıra irəliləyişlərin əldə olunduğunu və bu prosesin daim davam edəcəyini açıqlayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev isə bildirib ki, son zamanlar dövlət başçısının sosial sahə ilə əlaqədar verdiyi qərarlardan yüz minlərlə insan faydalanıb. Sahil Babayev Nazirliyin son zamanlar üzərində çalışdığı dost mərkəzlərinin yaradılması ilə sosial müdafiə sahəsində insanlara indiyədək mövcud olmayan müasir xidmətlər təqdim ediləcəyinə diqqət çəkib. O, dost mərkəzlərinin əhali sayına uyğun olaraq bir neçə kateqoriyada təqdim ediləcəyini vurğulayıb. Nazir bildirib ki, dost mərkəzlərində vətəndaşlara pensiya ilə bağlı suallardan tutmuş, sosial-tibbi reabilitasiya problemlərinin həllinə qədər çoxsaylı xidmətlər göstəriləcək. Bu mərkəzlərdə vətəndaşlara 126 xidmətin göstərilməsi nəzərdə tutulur. Bundan əlavə, prosesə çoxlu sayda könüllülər cəlb olunacaq və innovativ həllərdən istifadə ilə vətəndaş evində oturub bu xidmətin qaynar xətti ilə əlaqə saxlamaqla bütün xidmətlərdən faydalana biləcək.